Növbəti məsələ Sovetski ilə bağlı idi, bağlıdır. Belə deyim, mən o etabı keçdiyimə görə, öz başıma gəldiyiminə görə, gəldiyinə görə Sovetski sakinlərini çox yaxşı başa düşürəm. Dünən Sovetski sakinlərindən bir qismi öz haqqlarını tələb etmək üçün etiraz aksiyası keçirdilər və onlara belə deyim dövlətin borclu olduğu kompensasiyanı haqlı olaraq tələb edirlər bundan öncə karantindən öncə pandemiya başlamamışdan qabaq sovetka sakinləri kütləvi şəkildə 2014-dən 2019-a qədər köçürülən bütün sovetka sakinləri davamlı olaraq prezident administrasiyasının qabağında nazirlər kabinetinin önündə yasamalar icra hökumətinin önündə aksiyalar keçirdilər və hər dəfə də ə, yalan vədlərlə xüsusilə xüsusilə qeyd etmək istəyirəm, Yasamalın icra başçısı Əhsad Həsanov yalançı vədlərlə insanları sakitləşdirirdi ki, ay xəbər vermişik, ay Heydər Əliyev fonduna müraciət eləmişik, vitse prezidentə müraciət eləmişik, prezident administrasiyasına müraciət eləmişik, sizin probleminizin həllini tapacaq. Amma e, hər bu günə qədər də bu e, problem həllini e, tapmayıb. Bir qism e, sakinlərə e, kompensasiya ödənilsə də, o da necə ödənildi? Orda haqlər tutula-tutula, rüşvət tutula-tutula verildi. Amma yerdə qalan sakinlər 2014-cü ildən 2019-cu ilə qədər e, köçmüş, köçürülmüş, məcburi köçürülmüş sakinlər kompensasiyalarını hələ də ala bilməyiblər. E, Maraqlısı ondadır ki, Bu tək Sovetkiyə ərazisində baş vermir, digər ərazilərdə baş verir, amma Sovetki ə, böyük ərazi olduğuna görə orada insanların çoxluğu bu etirazların davamlı və böyük ə, kütləvi şəkildə olmasına gətirib çıxarır. Mən də ə, Sovetki sakinləri danışarkən bildirirlər ki, biz pandemiyaya görə müvəqqəti olaraq dayanmışıq, müvəqqəti olaraq kiçik sayda insanlar öz şikayətlərini, etirazlarını bildirirlər, amma bu karantin bitdikdən sonra pandemiyaya son verildikdən sonra biz yenidən tələb, öz tələblərimizi irəli sürəcək, aksiyalar keçirəcək və öz haqqımızı necə deyirlər ə, əldə etməyə çalışacaq. Xatırladım ki, elə ə, özümdən misal gətirəm. 2017-ci ildə keçmiş icra başçısı ə, İbrahim Məktib və ə, Maliyyə Nazirliyinin ə, xalq içində qaneçən cavan şə adı ilə məşhur olan cəvanşir Yusifov Maliyyə Nazirliyinin aparat rəhbəri cəvanşir Yusifov mənim şəxsən evim evimi və obyektimi əlimdən alıb və obyektimə düşməli olan pulu mənə vermədən mənim əşyalarımla birlikdə fiçyatı bu sosial şəbəkədə bu görüntülər var müxtəlif YouTube kanalı dost kanallarımız Meydan TV BBC Azadlıq bu padlarları çəkib və istədiyiniz vaxt YouTube-da bunu, bu kadrlara baxa bilərsiniz. Yəni deməyim ondadır ki, Cavanşir Yusifov öz altını doldurmaqla, xalqın sovetkinin və digər söküntü ərazilərinin kompensasiyalarını kəsməklə, ə, əraziləri kəsməklə, oradan qalan pulları cibinə qoymaqla, bu pulları mənimsəməklə, elə bilər ki, bu bu pul ömrü boyumu bəs eləyəcək və ömrü boyu bunun olacaq. Xatırlatmaq istəyirəm ki, Cavanşir Yusifov O ə, məmurlardandır ki, xalqı bu ə, rəhbərliyin üzərinə qaldırmaq xüsusilə ustalıqla bacarır. Halbuki özünün səf etmirəmsə, ə, Olimp ə, dükanından keçmiş Olimp mağazasından üzrə yuxarı qalxanda, orada çox möhtəşəm bir bina var, yeni tikilidir. Sütunları çox möhtəşəm sütunları var. O bildiyimə görə Cəmançı Yusifova məxsusdur. Maraqlıdır, Cəmançı Yusif bu ə, binanı hansı pulla tikdirib, ola bilər o kiminsə adına yazdırıb bu binanı, kiminsə başqa bir saхта bir e, adamın adına, qohumunun, tanışının, bilişinin adına yazdırıb. Bu dəqiqə indi mənim çıxışımdan sonra ola bilər ki, hücum çəkər ki, yox, e, mənə şərh atırlar, mənim heç nəyim yoxdur. Amma e, Azərbaycanın məmurların ən ki Azərbaycan da dün, dünyada olan taktikası hamımıza məlumdur ki, məmurlar öz adlarına e, əmlak almırlar. Artsalar da e, Belə deyim, çox kiçik sayda ailə üzvlərinin hər hansı bir hər hansı birinin nüansda var ki, eee Seç ə, səhv etmirəm, seçkidən öncə idi. Səves fikr sakinləri aksiya eləyirdilər və sakinlərdən bir mənə dedi ki, sənin xəbərin var ki, Cəvanşir Yusifov ə, işə necə gəlib gedir? Düdüm, yox, mənim görüntüm o idi, gördüklərim o idi ki, söküntü vaxtı bu gəlirdi, maşını dayanırdı bunun. Sürücüsü -sü düşürdük. Bunun çox xüsusi ayaqqabı qoyurdu o. Bu ayaqqablarını dəyişirdi, bahalı ayaqqablarını qoyub ucuzda ayaqqabı geyinirdi ki, palçıqlı əraziyə girəndə o bahalı ayaqqabı baxmasın. Sonra sakinlər də çox qəddar şəkildə, çox tərbiyəsiz formada danışar, danışıb, qadınları, kiçikləri, yaşlıları saymadan çox səviyyəsiz şəkildə onlara qarşı hərəkət etdikdən sonra, təbii ki, polisin nəzarəti altında, polis olmasa o bu cür əti özündə tapa bilməzdi ə edəndən sonra yenidən gəlir, ayaqqablarını çıxardır, sürücü ona təzə ayaqqablar verir və bununla da belə deyim, məmur ösünü xalqdan xüsusi ilə ayırmaqı öz öhdəsinə qoyduğu kimi icra edir. Hə, deməli bu bizim maliyyə nazirliyinin aparat rəhbəri səhv etmirəmsə, Höfsanda hər gün bu dediyi deyilənə görə xüsusi katerdə gəlir Həsən tərəfə və orada onu sürücüsü götürür, aparır işə. E, fakt e, yəni mən tərəfindən e, məlum olduğuna görə, mənə deyildiyinə görə bunun üstünə çox getmirəm. Əlbəttə ki, bu araşdırma mövzusudur. Əgər hətta belədirsə, bunu araşdırmaq lazımdır ki, Cavanşir Yusif bunları hansı pulla, hansı qazancla və hansı maaşla edir əsası.